Sentyabrın 15-dən 2020-2021-ci tədris ilinə start verilir. Dünyada olduğu kimi Azərbaycanda da bu il təhsil müəssisələrinin fəaliyyəti pandemiya şəraitində təşkil olunur. Belə ki, ibtidai siniflərdə tədris sentyabrın 15-dən həftədə 2-3 dəfə olmaqla həyata keçiriləcək. 5-9-cu siniflərdə isə onlayn qaydada başlayacaq dərslər oktyabrın 1-dən əyani şəkildə olacaq. Orta məktəblərin 10 və 11-ci sinif şagirdlərinin isə məktəblərə 15 oktyabr tarixində qayıtması planlaşdırılır. Sentyabrın 15-dən isə həmin sinif şagirdlərinə də dərslər onlayn qaydada keçiriləcək. Təhsil Nazirinin verdiyi açıqlamada bir məqamı tutduq ki, əsas problem siniflərdə 40 şagirddən çox olan məktəblərdə problem ola bilər. O da ki, təbii ki, o məktəblərdə canlı, yəni onlayn yox, ənənəvi tədris proqramları tətbiq olunsa, məktəblərin məktəbə gəlişi təmin olunsa, orada da təbii ki, sinif otaqları, yəni orada uşaqların sayı, məktəblərin sayı azaldılmalıdır. Bir millət vəkili olaraq hesab edirəm ki, bütün məktəblərdə sanitar rejim yüksək səviyyədə təmin olunmalıdır. Yəni, necə ki, məsələn, biz xarici ölkələrə baxırıq, məktəblərin, Avropa ölkələrində məktəblərin həyətində belə məsafələr, işarələr qoyurlar həyətdə, sonra koridorlarda məsafələr qoyurlar. Yəni, o uşaqlarda, məktəblərdə o vərdiş formalanana qədər, necə deyirlər, uşaqlar, məktəblər alışana qədər. Yəni, məktəbli uşaqlardır, birinci sinif var, hazırlıq uşaqları var, yuxarı sinif var, hər uşağın öz, necə deyirlər, qavramı var. Ona görə o, necə deyirlər, bu həm istər dezinfeksiyacı məhlulların istifadəsi, bütün koridorlarda, hesab edirəm ki, sinif otaqlarında olmalıdır. Temperaturanı ölçmək mütləq vacibdir. Yəni, bu məktəblərdə bu rejimin, bu mühitin, koronavirusun profilaktikası üçün nə lazımsa, onlar maksimum dərəcədə tətbiq olunmalıdır. Müəllimlərin, hesab edirəm ki, müəllimlər qoruyucu maskalardan istifadə etməlidir. Qeyd edək ki, martın 3-də Azərbaycanda ilk yoluxma halı qeydə alınandan sonra təhsil müəssisələrinin fəaliyyəti dayandırılaraq tədris onlayn qaydada davam etdirilib. Sentyabrın 15-dən tədrisin davam etdirilməsi haqqında qərar da təhsil ekspertləri ilə aparılan müzakirələr və dünya təcrübəsinin öyrənilməsi nəticəsində mümkün olub. Belə ki, hazırda dünyada 134 ölkədə təhsillə bağlı qərar verilib. 63 ölkədə məktəblər açılıb, 55 ölkədə məktəblərin açılması tarixi elan edilib, 39 ölkədə isə hələ qərar qəbul olunmayıb. Azərbaycan ən uyğun və riskli olmayan nəticə üzərində çalışır. Milli Məclisin Elm və Təhsil Komitəsi ilə Təhsil Nazirliyinin 2 saatdan artıq çox davamlıdan konferansı oldu. Və bu konferansın yəni müsbət cəhətlərindən ibarət idi. Biz hərə öz fikrini söylənməklə son nəticədə, yəni bizə lazım olan nəticə əldə olundu. Nəticə nədir? Hamı bilir ki, pandemiya dövründə böyük uğur qazanmaq olmaz. Məqsəd nədir? Ən kiçik itki ilə pandemiyadan çıxmaq. Təhsil sahəsində də belədir, iqtisadiyyat sahəsində belədir. Bütün hansı sahələrə fikir versək, söhbət bundan gedir. Söhbət qələbədən, uğurdan getmir. Amma təbii ki, ən aktual sahələrdən biri təhsildir. Bəlkə doğrudan da sabah qısa müddət ərzində Azərbaycanda olan bu xəstəliklə bağlı problem heçə düşəcək. Onda təbii ki, distant təhsil dediyimiz təhsildən biz ənənəvi təhsilə daha tez keçəcək. Əgər bu şəkildə sentyabrın 15-dən təhsilə başlasaq, müəyyən qazandıqlarımız olacaq. Qeyd edək ki, 2020-2021-ci tədris ilində 650 min uşaq ibtidai siniflərdə təhsil alacaq. Onlardan 257 min nəfəri Bakı, Sumqayıt və Abşeronun payına düşür. Yuxarı siniflərin şagird sayı isə 1 milyon 300 min nəfərdir.